əsasən dünya bazarı ilə demək o biri müqayisə edirik ki, yanlış təsəvvürdür. Konkret bahalaşmaya gəldikdə isə Mindiresin gözəl bir sözü vardı, deyirdi ki, hökumətlər iqtisadi planlar hazırlamaq əvəzinə deməli məhəllə marketləri açırlar. Azərbaycanda əsas deməli bahalıcılığı yaradan amillərdən ən birincisi e monopoliyanın olmasıdır. E, biz bilirik ki artıq e, deməli bir neçə ildir Azərbaycanın əksər e, regionlarında e, türklərin ifadə etdiyi formada ifadə etsək, e, zəncir marketlər deməli fəaliyyət göstərirlər. Müxtəlif adlar altında e, bu zəncir marketlər əsasən iki şirkətə e, deməli aid olan zəncir marketlərdir müxtəlif adlara rəğmən və e, ümumilikdə Həmin zəncir marketlərin sayı yüzlərlədir. Demək, o zəncir marketlər monopoliyanı, demək, tətbiq edirlər. Sözsüz ki, hansısa beləlikdə o məmurun deməli himayəsində fəaliyyət göstərirlər və monopoliyanın yaranmasına deməli səbəb olurlar. Bizim alışdığımız E, məhəllə marketləri və yaxudsa zəncir marketlərə aidət olmayan marketlər bilirsiniz ki, artıq bir neçə ildir ki, mərhələli şəkildə sıradan çıxır. Yerdə qalanların isə hər hansı bir formada uğur qazanması. Ümumiyyətlə məhəllə marketlərinin deyil. bu cür aradan çıxarılması çoxu da səni yolla aradan çıxarılır. Yəni bu e, müsbət hadisədirmi? Əlbəttə yox. E, və bahalaşmaya səbəb olan hadisə insanların sosial vəziyyətinə e, mənfi istiqamətdə təsir göstərən hadisəyə yaxşı demək imkanlarımız yoxdur və deməməlik və demirikdə bu məsələlərlə bağlı. Məsələn, e, ölkədə e, müxtəlif ticarət mərkəzlərində müxtəlif qiymətlər var. E, əsasən e, ən bahalı biz e, belə deyək də e, daha çox e, ölkənin kasıb təbəqəsinin üst tutduğu və ee ictimai t arasında 8-ci kilometr bazar adlanan bazardakı qiymətlərlə həmin o zəncir marketindəki qiymətlər arasında ee deməli bir neçə faiz yox, bir neçə yüz dəfə belə deyək də fərqlər var. Məsələn, tutaq ki, o dediyim ee imkansız şəxslərin, ailələrin, alıcıların bazarlık etdiyi həmin ə deməli ticarət mərkəzi ilə, yəni 8-ci kilometr bazarı adlanan ticarət mərkəzi ilə hər hansı bir zəncir marketin arasındakı bu qədər fərqin olması, əslində iqtisadi sabitliyin məntiqi nəticəsi deyil. Həmin zəncir marketlər çox təəssüf edirəm ki, qiyməti alıcıya diktə edir. Alıcıyı fakt qarşısında qoyur, alıcıya diktə edir və ə e, yürüttükləri siyasət e, o qədər belə deyək də özləri üçün e, uğurlu siyasətdir ki, çünki hər məhəllədə bir neçə o zəncir marketin filialları var. E, bəzən e, deməli insanlarımız daha çox bəzən yox, əksərən insanlarımız e, uzaq məsafəni və yaxud qismən uzaq məsafəni qət etməkdən isə o qiymətlərlə almaq məcburiyyətində qalıb. Dədim kimi bu kifayət qədər e, zərərli bir işdir. E mən hesab edirəm ki, hər kəsə, e, daha doğrusu, e, deməli, özünün müstəqil iqtisadi strukturunu yaradan e, şəxslərə e, şərait yaradılmalıdır bu məsələlərlə bağlı asanlaşdırılmalıdır. İstər e, məhsulların ərzaq və ya qeyr-ərzaq məhsullarının gömrükdən e, keçirilməsi ilə bağlı məsələlərdə, istər e, vergi məsələlərində və yaxud bu istiqamətdə olan Hər hansı təsir mexanizmlərini düşünürəm ki, daha asanlaşdırmaq lazımdır, daha sadələşdirmək lazımdır. Və insanlara, eee, düzəşli kreditlər verilməli. Ölkədə nə qədər ki, e, deməli, e, hər hansı bir formada rəqabət imkanları olmayacağı təqdirdə, məsələ birtərəfli olacaq və birtərəfli olduğu halda da yaranacaq. monopolya yaranacaq. Monopoliya iqtisadi rifahın yaranmasına xidmət etmir, insanların daha da kasıblaşmasına səbəb olan amillərdəndir. Biz bilirik ki, Azərbaycanda əmək haqqları demək yüksək deyil, insanların dolanışı üçün ə, deməli yaşlı şəxslərə verilən təqaüdlər yüksək deyil, yəni bunun E, aidiyyəti dövlət qurumunun və yaxud o qurumun rəhbərinin hər hansı bir e, bəyanatına rəğmən biz reallığı bilirik, ictimaiyyətin içərisindəyik, görürük ki, e, insanların dolanışığına əldə etdikləri vəsait adekvat deyil. Və bu tip məsələlərdə dediyim kimi, məsuluların birtərəfliyi və şirkətin xeyrinə e, və yaxud həmin o şirkətlərin xeyrinə qiymətlərin müəyyən olunması isə deməli həmin sosial vəziyyətlərin bir az da pisləşməsinə səbəb olur. Ümumiyyətlə mən diqqət eləyirəm, deməli parlamentdə də bu məsələ dönə-dönə, məsələn, zaman-zaman müzakirə olunur bahalaşma məsələsi. İki növbədə orada da ixtisasçılarımız var, fəaliyyət göstərdilər və isah edirlər ki, dövlət xərcləri azaldılmalıdır dövlətin xərclərinin azaldılmasıdır. Və inflyasiyanın bu yaranmasının qarşısını almaq üçün görülən tədbirlər var, o tədbirlər. Amma hər bir halda bu süyni bir, sanki süyni şəkildə nə isə qarşısına almağa çalışmaqdır. Olmazmı ki, biz kənd təsərrüfatımızı özümüz şərait yaratmalıyıq, imkan verməliyik. Biz görürük axı, kənd insanları bizə dəfələrlə şikayət eləyirlər ki, bizə imkan vermirlər, su vermirlər, yararsız torpaqları verirlər. Oranı əkib becərmək üçün texnika lazımdır, onu vermirlər. İcra hakimiyyəti o texnikanı alır, kəndliyə pulla satır, sadını pulla satır. Yenə yəni, yerlərdə də imkan yaradılmır ki, biz həmin o necə deyirlər, problemin içərisindən çıxa bilək. Nə qədər ki kəndliyə çox baha qiymətə başa gəlir, bəlkə də onlar qaplarından su qiymətinə satılır, həmin məhsulub. Amma gəlib bizim şəhərə, paytaxta, bazarlara çatana qədər elə qiymət olur ki, sanki bunu qızılın içərisində yetişdiriblər, torpaqda yox. Təsəvvür eləyin ki, bunun üçün dövlət əl qoymalıdır. Dövlət əl qoyur. Nəyə əl qoyur? Monopoliyağa əl qoyur. Düzsümü? Monopoliyaanı yaradan kimlərdir bu ölkədə? Sıradan bir vətəndaşlar monopoliya yarada bilərmi? Aydındır. Demək, e, çox doğru qeyd etdiniz. 1-ci e, demək, e, ərzaq e, təminatını yaratmaq üçün, e, ərzaq bolluğuna nail olmaq üçün birinci növbədə yerlərdə e, işlər görülməlidir. Çox təəssüf edirəm ki, əyalət məmuru özündən yuxarı orqana eə davamlı olaraq yalan məlumatlar verir. Məsələn, e, tutaq ki, e, hal-hazırda mən bax e, bura əyalət deyil, e, paytaxtdır və mən e, demək bir neçə dəqiqə öncə bu studiya daxil oldum, amma bu studiya daxil olmamışdan öncə mən e, demək müəyyən bir məsafə qət etmişəm. O eə Hal-hazırda yağışlı havadır və ölkəyə, daha doğrusu paytaxta düşən ən beləlikdə az yağış belə kanalizasiya xətlərinin dolub-daşmasına, ətrafın çikib sularla, e, deməli, e, dolmasına, göl məsələrin yaranmasına, nəqliyyatın iflic olmasına, insanların ictimai nəqliyyatda e, nəqliyyata ə demək əl çatmasının, əllərin çatmasının, bunun istifadə edilməsinin çətinlikləri və sər vələ xır məsələlərla bağlı ciddi problemlər var. Mən bir neçə dəqiqə öncə bu problemlərin şahidi olaraq bu redaksiyaya girdim. Halbuki Bakı şəhəri icra hakimiyyəti qışa hazırlıqla bağlı hər il deməli məlumat verir. Biz deməli yağış yağarkən bu addımlar atacağıq, qariyağarkən bu addımlar atacağıq əksələbatlaşdırması e, ilə bağlı. bağlı bu növlə bağlı vəsait ayrılır. Doğrudur. Və kifayət qədər də böyük vəsait, az vəsait deyil bu məsələlər ilə bağlı. Eyni e, ab havada, e, çox təəssüf ki, əyalətlərdə də baş verir. Əyalət məmuru, məmunu hətta şamil etmirəm. Sözsüz çü, əyalət məmuru əsasən çalışır ki, e, deməli, özündən yuxarı instansiyaya yalançı məlumatlar versin. Bəli. Artıq e, deməli Bir neçə ildir ki, e, demək, insanlar, daha çox da fermerlər e, susuzluqdan ərazinin e, əkdikləri, becərdikləri min bir əziyyətlə və e, yüksək xərclə e, ərsiyə gətirmək istədikləri məhsulların sulanmasında ciddi problemlər yaşayırlar. E, müxtəlif bəhanələrlə həmin e, deməli e, sahələrə suyun verilməsi e, gecikdirilir. Bəzən mümkünsüz vəziyyətə gəlir çıxır. Halbuki siz onu da doğru qeyd etdiniz ki, əyalətlərdə e, müvəssüli kənd təsərrüfatı məhsulları bəzən e, Bakı ilə müqayisədə kifayət qədər ucuz olur. Bunu biz yenilik kimi qeyd etmirik. E, bu məsələ ilə bağlı televiziyalar hər il dəfələrlə sujetlər hazırlayır. Məsələn, biz e, Bakı şəhərində pomidorun 1 kilogramını mövsümdə, hətta pomidorun özünün belə deyək də yetişib bazara çıxarıldığı mövsümdə aldığımız qiymətlə onu əkən deməli fermerin satdığı qiymət arasında 3, 4, bəzən isə 5 dəfə deməli fərqlər olur. Yəqin siz sosial şəbəkələrdə də izləmisiniz. Hətta əyalətlərin birində fermer sata bilmədi, deməli məhsulunu yeşilərlə e, tökür, deməli çayın kənarına ki, mən artıq bundan xeyir görmürəm və sərvelə xəmir məsələlərdə. Dədiyim kimi bu məsələlərdə kifayət qədər e, deməli noksanlar var. Noksanları aradan qaldırılması üçün e, əvvəla yerli bələdiyyələr e, deməli onların öz nizamnaməsinə uyğun olaraq fəaliyyətləri tənzimlənməlidir. İcra nümayəndələri bu istiqamətdə maksimum çalışmalıdılar ki, özlərindən yuxarı instansiyalara doğru düzgün məlumatlar versinlər və onun problemlərin icrası üçün belə də vicdanla çalışsınlar. Amma əsasən biz nəyə şahidə oluruq? Bələdiyyələr müstəqil fəaliyyət göstərməyən qurumlardır. Adətən rayon icra hakimiyyətlərinin bir şöbəsi olaraq, bir bölməsi olaraq, bir sektor olaraq fəaliyyət göstərirlər. Çox təəssüf yaradacaq bir haldır. Biz qardaş Türkiyədə bunun 180 dərəcə tam əksini görürük. Bələdiyyələrin özlərinin bir hakimiyyət olduğunu şahid oluruq. Amma, eee, digər bir tərəfdən, eee, deməli, icra nümayəndələri də bu məsələlərdə e, kifayət qədər bələdiyyədə laqeydlik nümayiş etdirirlər və bilərəkdən laqeydliyi nümayiş etdirdilər.